Onlar da ora kamera yerleştirirler, səslə kamera. Aral'dan 2-3 kilometr aral'dan adam gələndə səslə kamera məlumat ötürür həmən o posta ki, yəni adam gəlir. Onların komandiri qaldı orada, həmən o əsgərə Nivea mindi, qaçdı komandirəni atdılar orada. Komandir başladı taxıllığın içində qaçmağa, silahını tulladı, hətta ki möhkəm qaçsın, yükünü də tulladı ki möhkəm qaçsın bizdən. Pəncərədən içəri saldılar, top atdılar, düşdü pəncərədən içəri. Komandir, yəni duman qarışdı, komandir həmən top atmışdı bayraq, qapıdan bayraq atmışdı. Sağ dizimdən mənim qəlbə girdi, sağ dizimin sümi hissəsindən biraz qəlbə girdi, bir də sol sağ gözümə torpaq doldu. Həmən o 5-ci qrupun içindən komandir. Komandir bizə rasiyadan məlumat keçdi ki, bəs burada zastava var, köməyə gəlin. Qrupa ayrıldıq, qrupa ayrılan sonra bir qrup sağdan, bir qrup soldan getdik. Mən Şahbazov Vüsal İlqaroğlu, Sabirabad rayonu Nəsimi kəndində anadan olmuşam. Orta məktəbi orada bitirmişəm. Və idmanla məşğul idim. Qardaşım məkimiz, atam bizi idmana qoymuşdu. Yəni, orta məktəbi bitirəndən sonra biz Sumqayıt şəhərinə köçdük. Orada yaşamağa davam elədik. 2012-ci oktyabr ayında hərbi xidmətə çağırıldım. Daxili qoşunların xüsusi təyinatçısına emsali hərbi hissədə xidmət elədim. Xidməti qutarandan sonra təxris olundum, idmana davam elədim. Elə hərbi xidmətdə də idmanla məşğul idim, yəni davam edirdim. Komandirlər sağ olsun, şərait yaradırlar bizə. Mülki həyatda idmana davam elədim. 2 il sonra 2016-cı ildə daxili qoşunların xüsusi təyinatçısı hərbi xidmətinə təzədən çağırıldım və orada emsali hərbi hissədə xidmət elədim. 5 il ərzində orada xidmət elədim. 5 il ərzində bizə 052-dən kəşfiyyat bölməsindən bizə seçim gəldi. 150 nəfərin içindən 36 nəfər adam seçildi. Onda biri mən oldum və biz kurslara qatıldıq. 052 ilə bir yerdə kəşfiyyatdan kurslara qatıldıq. Təlimlər keçdi, kurslar keçdi, yəni onlar bizə hər şeyi öyrətdilər. Sentyabr ayının 27-si tezdən səhər saat 6-da başladıq hücuma. Düşmən təxribata davam elədi, biz də hücuma başladıq. Onlara qarşı göstərdi və müharibə başladı orada, əməliyyat başladı. Müharibə başladı, biz başladıq hücum eləməyə, onlar bizi atırdı, biz onlara atırdıq. Orada güclü müharibə getdi, yəni Kəlbəcər yüksəkli bir yerdir, deyən Murovdur da. Ona görə yəni, orada biraz müharibə güclü getdi. Bizim pexota biraz irəlilədi, sol tərəfdən irəlilədi, dumandan düşmənin içinə girmişdir artıq. Sol tərəfdən yoluna gedirdi düşmənin içinə. Bizim komandir əmr verdi bizə ki, Marubabayev əmr verdi ki, bəs biz sağ tərəfdən hərəkət edib onlara yəni ki, köməli göstərməliyik onların, düşmənin başqa postlarını almalıyıq. Səhər saat 6 idi, biz hərəkət eləyəndə bizim minamiyyotdan vurdular. Minamiyyotun səsi gələndə biz daşın dalında özüm mövqeyimizi aldıq. Gəldi minamiyyot, düşdü bizim böyrümüzə. Böyrümüzə düşəndə mən yaralandım, sağ dizimdən mənim qəlbə girdi, sağ dizimin sümi hissəsindən biraz qəlbə girdi, bir də sol sağ gözümə torpaq doldu, daşlar doldu gözümə. Orada mən dedim ki, yaralanmışam. Abratla məni qaytardılar dala, bəs həmən o dağı biraz qaytdıq dala, tibbi həkim maşın gəldi. Santarika gəldi, o üçün sarıdı məni orada, bəs dizimi sarıdı, gözümə dərman çevirdi, gözümü dərman tökdü, həmən o torpaq təmizlədi, hava işıqlaşırdı. Səhər saat 7 olardı, duman gəlirdi, ora güclü dumandı. Duman gəlirdi, mənə qospital aparmaq istədilər, mən getmədim. Çünki mən döyüşmək istəyirdim, mən uşaqlardan ayrı qala bilmirdim. Mən öyrəşmişdim uşaqlar ki, onlarla bir yerdə hərəkət edeyim. Komandir da mənə qospitala göndərmək istəyirdi ki, gedin müalicə al, sağalından sonra qayıdarsan. Mən yenə də getmədim. Həmən yaralı başladım döyüşə davam eləməyə, qoşuldum. Komandir də öz sağ olun, bildirdi mənə ki, yəni, təşəkkür edəm ki, yəni, belə ki, yaralı döyüşə qatılırsan. Gecə saat 6-ın yarısı idi. Hava göy biraz açıla fason idi, dumanda biz hərəkət elədik. Hərəkət elədik, həmən istiqamətdən yenə oranı keçmək mümkün deyildi. Düşmən ən çətin postu, ağır postu oraydı, çünki 30 ildə onlar orada yerləşiblər. Biz abratın geri qayıtdıq, bəs xəritədə planla hərəkət elədik, 20 kilometr düşmənin arxasından fırlandıq. 20 kilometr düşmənin arxasından fırlandıqdan sonra biz ancaq dağla hərəkət elədik. Dumanla hərəkət eləyirdik, düşmən görmürdü bizi. Getdik və bizim o pexotaya çatdıq, hansı ki əsgəri bölüm pexotasına çatdıq, bunları qaytardıq dala. O vəziyyətdən çıxatdıq, biz özümüz postla aldıq, gözlədik orada. Pexota təzdən gəldi, biz yerləşdiriyik pexotanı ora,
davam elədi başqa istiqamətə, başqa postları almağa. 3 dənə orada çətin post var idi. 3 dənə çətin postu 14 saat yol getdi postu almağa. Gecə gündüz yol getdi, 14 saatə getdi çatdıq biz ora. Və tezdən dumanda əməliyyat keçdi o postu almağa. Posta ilk girən özüm idim ki, yəni məndə avtomat var ki, hansı ki qaz atır. Qaz atır düşməni canlı tutmağa da, canlı məhv eləməyə. Posta girirdim, qazı atırdım həmən o qazı, göz yaşarıcı qazı nəfəsiz adı tutur. Onlar ki, götürək də canlı götürək onları, yəni bizə lazım olur. Girirdim canlı qaz onları, atandan sonra çəkilirdim arxaya, sonra yoldaşlarla bir yerdə girirdik onları. 3 dənə posta alandan sonra gözlüyüdü, pexota gəlirdi, pexotanı yerləşdirdi, irəlirdi qabağa. Yəni Kəlbəcədə belə bir müharibə getdi. Sonra bizə komandirdən əmir gəldi. Əmir gəldi ki, Füzuli əməliyyatına getməliyiz. Füzuli alınmalıdır. Biz təzədən qayıtdıq dala, bizdə yəni maşın işləmir, ancaq bizdə ancaq piyada olur. Biz qayıtdıq dala, yəni Füzuli istiqamətinə. Füzuli istiqamətinə getdi, onunla ekiprovka hazırlaşdıq, biz əlavə yükümüzü götürdük, hazırlaşdıq, bəs Füzuliyə davam edək əməliyyata. Füzuli də başladıq rayonlardan, kətlərdən Füzulinin almağa. Yəni düşmən bizi görürdü, biraz atışırdı, atışandan sonra atıb qaçırdı. Yəni qorxurdu, həqiqədən də bu yaşmanı görəndə, xüsusi təyinatları görəndə düşmən qorxurdu. Yəni bizi artıq düşmən əvvəlcədən tanıyırdı. Düzdür, biz onlara imkan vermirdik qaçmaq olan hərbiçilərinə. Yenə də yəni qaçan qaçırdı, yəni tuturduq onları. Çalışırdı ki, onları diri tutaq, məlumat alaq onlardan. Əsir kimi götürək onları, yəni götürürdük, yəni çox əsirimiz var. Biz başladıq Füzulinin kəndlərindən, başladıq kəndləri ala-ala. Biz alırdıq, pexotan gözləyirdik, məlumat verdik ki, filan kəndi almışıq. Pexota gəlib yerləşirdi ora, biz irəliyirdik, obsi kəndi almağa davam edirdik. Onlar o həmən yerləri əkmişdilər, elə bir ki, taxıl əkirlər, nə bilim, buğda əkirlər, müxtəlif şeylər əkirlər, üzüm əkirlər. Həmən o Füzulinin o yüksəkliyə çatmamışdıq, yolla hərəkət edirdik. Həmən o taxıllıqdan çıxmışdıq, yolla hərəkət edirdik. Qabaqdan 7-ci adam mən idim. Və biz gedə-gedə yüksəliyə sağa-sola baxırdıq ki, hündür yüksəliyə yuxarıdan erməni bizim müşahidə eləməsin. Eləsə də biz onu görə bilək. Yolla hərəkət edəndə gördüm ki, sol tərəfdən 3 nəfər adam baxır. Bizə 3 nəfər adam müşahidə edir, sol tərəfdən hündür yüksəliyi var idi. Və mən məlumat ötürdüm qabağa ki, komandir, qabaqdan bizə 3 nəfər baxır bizə. Komandir baxdı, gördü ki, həqiqətən 3 nəfər var, bizim içimizdə snayperçi var. Snayper baxdı, dedi ki, erməniyə oxşuyur da, yəni bu ermənidir. Sağ tərəfdə aşağıda dərə kimi yer var idi, biz yerləşdik ora. Bizim tabor yerləşdi orada. Komandir 5-ci qrupdan 5 nəfər adam ayırdı ki, yəni gedin, müşahidə edin ki, kimdir o. 5-ci qrup getdi, 5 nəfər onlardan getdi, gördü ki, ermənidir. Ermənidir, qaçdılar təpənin arxasına. Bunların təpənin arxasında böyük bir zastavası var idi. Abi ki, biz onu görməmişdik. Həmən zastavanın üstündən gedirdi yolla. Bunlar həmən o 3 nəfər erməni qaçıb həmən zastavaya məlumat verdi ki, yaşma gəlir. Spetsnaz gəlir də, yəni girib bizim içimizə artıq çatır. Həmən o 5-ci qrupun içindən komandir. Komandir bizə rasiyayla məlumat keçdi ki, bəs burada zastava var, köməyə gəlin. Biz 3-cü qrupdan 8 nəfər adam ayrıldıq. 8 nəfər adam ayırdı komandir, olanla biri mən oldum. Biz hərəkət elədik 5-ci qrupa köməyə getməyə. Artıq yolun yarısının üzrə qalxmışdı yuxarı, atışma başladı. Həmən 5-ci qrup biz ora çatınca atışmaya qarşılıq verdi. Onlar aşağıdadır, biz yüksəklikdədir. Üzrə biz ora çatanda qızğın döyüş başladı orada. Həmən zastava üzrə çatanda gördüm ki, zastava var da, hardasa bir 80-70 nəfər adam var orada. 5 nəfər 5-ci qrupdan idi. 3 nəfər, 8 nəfər 3-cü qrupdan idi, biz idik, 8 nəfər başladı bunlardan atışmağa, həmən o bizim qalan taborun yarısı da həmən o yüksəliyi əhatə almışdı. Müşahidə edirək ki, arxadan, sağdan, soldan düşmən gəlməsin. Biz yuxarıda bunlardan atışdıq. Atışandan sonra qrupa ayrıldıq. Qrupa ayrılan sonra bir qrup sağdan, bir qrup soldan getdik. Bir qrupdan yuxarıdan bunların başını qatdıq. Bunlar ancaq hava qaralandan sonra, bunlar ancaq yuxarı atırdılar. Artıq biz onların yarısını qırmışdıq həmən posta. Yarısını qırmışdıq. Biz ecəyi soldan hərəkət elədik, gəldik çatdıq bunların soluna. Halbuki keçdik bunların üçün arxasından, bunlar görmürlər bizi. Bizim bir qrupda sağdan girmişdi.
Bizim bir grup sağdan, biz soldan girəndə bunları arxadan da başladıq bunları qırmağa. Həmən o hardasa 70-80 nəfəri biz orada həmən o 2 dənə qrup biz, yəni onları orada məhv elədik. Həmən o postu götürdük. Hava qaralmışdı. Postu götürəndən sonra orada bir şəhidimiz oldu, bir yaralımız oldu. Bu olmalıdır, döyüşdür. Döyüşdə şəhid də olur, yaralı da olur. Bir şəhidimiz oldu, bir yaralımız oldu orada. Yəni o boyda zastavanı qırdıq. Biz həmən o zastavanın postu götürdük, təhvil götürdük, qənimətləri götürdük. Orada tanklar var idi, maşınlar var idi, minamyotlar var idi, toplar var idi. Biz onu götürəndən sonra yuxarı məlumat ötürdük komandalarımız ki, bəs postu götürmüşük. Postu götürmüşük, bəs təhvil vermək lazımdır. Gözlədik, komandalarımız da gəldi, düşdü aşağı. Yaralımızı, şəhidlərimizi təhvili göndərdik, təxliyə gəldi, apardı. Biz posta gözlədik. Bir gün həmən posta gözlədik, pexota gəldi. Pexota gəldi, pexotanı yerləşdirdik ora. Biz başladıq irəli davam etməyə döyüşə. Biz Füzulinin şəhərinə girəcəyik. İki qrup ayrıldıq biz. Əməliyyata yüksəklik bir yer var idi. Füzulinin şəhərində yüksəklik bir yer var. Ermənin əsas postu oradır. Əsas onlar da ora kamera yerləşdiriblər, səslən kamera. Aralıdan 2-3 kilometr aralıdan adam gələndə səslən kamera məlumat ötürür həmən o postdakı, yəni adam gəlir. Bizim elə bir ki, pexotanın yarısı girmişdi şəhərə ki, hansı şəhərə döyüşməyə, biz soldan hərəkət edəcək, həmən yüksəkliyi tutaq ki, bizim öz uşaqlarımızı qoruyaq, orada erməni vurmasın. Biz həmən o yüksəkliyə çatanda Füzulinin ən əsas yolu oradan keçir. Çünki erməni oradan hərəkət edir. Oradan təminatı oradan gətirir, aparır. Yəni o postlara da. Hamı ki biz o yolları pus qurmalıyıq. Biz o yola çatanda gördük ki bir ağ niva gəlir. Ağ niva gəlir. Bildik ki bunların komandiri nivasıdır. Yəni gəldi bizi hardasa bir 300 metr aralıdan görəndə saxladı. Aralıdan görəndə saxladı. Hərb 4 dənə hərbiçi düşdü içindən. Baxdı bizə bensə, baxdı, onlar şoka düşmüşdü ki, yəni biz girmişik bunların içində də, yəni qorxusuz, açsız gəlib girmişik bulansın, bunların heç səndən xəbəri yoxdur, postların da xəbəri yoxdur. Artıq biz onların içindəyik, onlar bizi 300 metrədən gördü, düşdü maşından baxdadı. Biz dedik ki, yəni gəlin də, narahat olmayın, yəni bizim içimizdə, yəni erməni dilini bilən uşaqlar var, köhnədən işləyən uşaqlar var, indi mən təzə işləyirəm, deyən, çox bilmirəm. Yəni, bunlar erməni dində dedi ki, yəni, gəlin, yaxına gəlin, narahat olmayın. Bunlar bilmirdi, yəni, tanımırdılar bizi. Yəni, sonradan da gördülər ki, bunlar yaşmadı. Spetsnazı gəlib girib bizim içimizə. Onların komandiri qaldı orada, həmən o əsgərə Nivya mindi, qaçdı komandirəni atdılar orada. Yəni, bunlar elə bir qorxaq millətdir. Qaçana düzü imkan vermədi qaçmağa, yenə də biz vurduq onları. Komandirinlə vurduq, komandir başladı taxıllığın içindən qaçmağa. Silahını tulladı, hətta ki, möhkəm qaçsın. Yükün də tulladı ki, möhkəm qaçsın bizdən. Öz postunu atıb qaçırdı. Biz komandirinə vurduq, Nivanı vurduq, saxladıq. Bir qrup bizdən həmən yolda pusu qurdu, gözlədi. Ki, gələn gedən maşınları pusu qursun da yanı orada. Təminatın zadını hamısını saxlasın orada. Biz həmən o yüksəliyi davam elədiyi qalxmağa. Davam elədiyi qalxmağa yüksəliyin yarısını ücə qalxmışdıq. Biz həmən yüksəliyi tam ücə qalxıb, ücə az qalmışdıq ki, 50 metrə çatmağa gördük ki, yəni canlı kamera işləyir orada. Onlar günəş şüasına qurmuşlar ora bənəsə aparat kimi, həmən o şüaya ötürürdü, tok ötürürdü ora. Həmən o aparat gördük səsindən. Bizim içimizdə bir qardaş vardı, sağ olsun, ən qabaqda gedən o qardaşımızdı. Pıçakov Sehran. Pıçakov Sehran getdi, həmən o şunuru kəsti. Halbuki ona ötürən şunuru kəsti, kamera dayandı. Kamera dayandan sonra qalxdıq həmən o yüksəkliyə. Həmən o yüksəkliyə bir dənə kilsə kimi yer vardı. Qədimdən tikilən bir yer idi, abidə idi. Həmən o yüksəkliyi biz başladıq qoruyub saxlamağa ki, halbuki o biz o həmən o şəhəri almağa. Şəhərcə asan dostuna, yəni o yüksəkliyi qoruyub saxlamalı idik. Biz Füzulinin ən əsas yeri oradır, yəni yüksəklik idi. Biz oranı qoruyub saxladıq. 5 gün qaldıq biz orada. 5 gün qaldıq orada, özümüzə səngər qurub qalmışdıq orada. Bir gün günorta idi, yatmışdı səngərinçinə, yəni səngərinçinə görüntü verməmək üçün qalmışdı orada. Mənim komandirim var, Camalı Şahin, baş leytenant. Mənə kursları çox yaxşı keçib, həmən komandir, yəni çox sağ olsun. Yəni, mənə dedi ki, Şahbazov, ged kilsən arxasın, müşahidə elə ki, yəni kim gəlir, kim gedir də, yəni ermənilər, yəni ola bilsin kəşfə diviziya qrupu gələ bilər. Durdum kaskanı geyindim, bura jileti geyindim, silahımı götürdüm.
və keçdim kilsənin arxasına. Həmən mən ora çatanda müşahidə eləməyi minamiyyatdan həmən kilsəni vurdular, mənim yanıma düşdü. Prosto divarın yanındaydıqdan qəlbəsi tutmadı məni, Allah baxdı. Qəlbəsi tutmadı, onun səsi mənim qulağımı batırdı. Yəni səs qulağımı batırdı, yıxıldım yerə. Tutursan, möhkəm qışqırırsan, ağzınla burnunu tutursan, möhkəm qulaqların açılır. Möhkəm qışqırdım, qulaqlarım açıldı. Bizdən yani minamiyot yanımıza düşəndə vurulanda eləyəndə uşaqlar aralandı, deyirəm, salam açılıldı mı? Yəni səs verirsənsə deməli salam açıldı mı? Düzdür, biraz zədələnmişdim. Ancaq ki dedim uşaqlara ki, salam açsız da, qoy heç kim gəlməsin də. Yəni ola bilsin ki, ikinci minamiyot atanda uşaqlara heç nə olmasın. Elə qalxdım ayağa, üstümü başımı təmizlədim ki, müşahidə edeyim. Mənim səngəlimi vurdular. Halbuki çıxdığım səngəli vurdular. Səngəlim partladı. 5 müşahım zadım da onun içində idi. Səngəlim partladı. Səngəlim partladı. Sonra başladı uşaqların səngəlini vurmağa. Mən kilsənin böyründə idim. Uşaqların səngəlini vurmağa. Həmən o minamiyotun vannası uşaqları vurdu səngəlin içində. Düşdülər, vannaya düşdülər. Gördüm uşaqlar bir-bir çıxdılar səngəldən toz torpağın içində. Birinin gözü çıxmışdı, birinin ağzından qan gəlirdi, birinin qulağı partlamışdı. Bəs mənim Qışlı Şapozov, qalan uşaqları kömək elə, içimizə bir dənə salamat qalan sənsən. Bunları gətirdim, daşıdım, yığdım kilsənin içinə. Getdim ki, bəs uşağımızın biri qalıb səngənin içində, torpaq tökülüb üstünə. Bir dənə sifəti görsənir, ağzından qan gəlir. Əlim attım, çıxartdım onu, attım çinimə, qaçdım kilsənin içinə. Kilsənin içinə qaçandan sonra bunları yığdım kilsənin içinə. Həmən ora iki qrup çıxmışdıq. Həmən obsu qrupda bizdən sonra çıxmışdı, yerləşmişdi. Həmən o yüksəklikdə səngəl qazıb. O qrupa hələ heç nə olmamışdı. Bizim qrupun yerin vurdu. Onları kilsənin içində yerləşdirdim. Yaralıları biraz tibbi müayinə göstərdim orada. Həmən o komandarımız otmuşdu pəncərənin ağzında. Arxada pəncərə açıq idi. Camalı Şahin. Pəncərədən içəri saldılar. Top atdılar, düşdü pəncərədən içəri. Komandir, yəni duman qarışdı, komandir həmən top atmışdı bayıra, qapıdan bayıra atmışdı. Heç biz görmədik. Hələ hamımız o kilsədən çıxdıq, kilsənin sol tərəfinə. Bizdə iki dənə komandir oldu, bir qrupda. Komandir dedi ki, bəs Camalı Şahin anı, dedim ki, bəs içəridə top düşdü yanına. Dedi, get gətir. Mən onların içindən bir dənə salamat qalan mən idim. Dedi, get gətir. Getdim, girdim kilsənin içində toz torpaq idi. Baxdım ki, yəni salamatçılıqdan, yəni heç kim yoxdur, yəni tikəsi yoxdursa, deməli bu salamatçı hardadırsa. Həmən obsu qurub gəlib onu götürmüşdü, bizimki hansı obsu qurub götürmüşdü, aparmış səngənin içinə. Komandiri vanna vurmuşdu, biraz şok vəziyyətində idi, ona görə yəni danışa bilmirdi. Gəldim ki, bəs komandiri yoxdur, xəbərimiz yoxdur ki, obsu qurub aparıb. Bu qrupu gətdim, yüksəliyin bərbaşında ermənilərin köhnə səngəli var idi. Səngənin içinə qrupu yerləşdirdim, biraz yer elədim, qaldılar orada. Yaralılara iç tibbi müayinə göstərdik, həmən səngənin içində də yaralarını təmizlədik, sarılıq elədik. Qasımov Şəhriyar dayı bizdə tibbə də baxırdı, yəni o da köməklik elədi. Deməli, onlar tibbi müayinə göstərdikdən sonra 7 dənə yaralımız orada oldu, yarım saatdə 7 dənə yaralı verdik. Ancaq yenə də biz o yüksəliyi vermirdik. Onlar bizə aşağıdan gəlib hücum eləyirdilər, 120 nəfər, 130 nəfər erməni vardı. Hücum eləyirdilər, biz onlara qarşılıq göstərdik, onlar geri çəkilirdilər. Yenə də biz o yaralılardan yenə də biz onlara o yüksəlik vermirdik ki, saxlayaq o yüksəlik. Çünki canımız bahasına olmasa o yüksəliyi biz saxlamalıyıq. Onları orada saxladıq. Hətta 2 saatdan sonra üzə hava qaralırdı. Komandir mənim yanımdakı hansı ki olan komandir əmr verdi ki, mən get Camalı Şahini gətir. Mən getdim komandirin dalınca, getdim gördüm Şuralar komandir yəni özündədir, obsu qurub. Dövlət Bayov var bizdə komandir. Dövlət Bayovun yanındaydı, 4-cü qrupun komandiri idi. Həmən o Dövlət Bayov ona tibbi müayinə göstərmişdi, özünə gəlmişdi. Getdim ki, komandir, bəs yaxşısız Şurallah, biraz ürək-dirək verdim ona orada belə elə ki, yəni lazımdır da, yəni insana motivasiya vermək lazımdır həmən o döyüşdə ki, yəni yaxşısı heç nəyiniz yoxdur, Şurallaha. Gətirdim qrupun yanına. Komandir özü də yaxşı idi, özünə gəlmişdi. Gətirdim qrupun yanına. Gəldik qrupun yanına yerləşdik. Baxdı, gördü ki, bəs qrupda 7 nəfər yaralı var. Yəni biri gözündən, biri qulaqları partlamışdı, ayağına yaralanan var idi. Uşaqlara təxliyə çağırdı, biz gecə təxliyə gəlsin, bunları aparsın. Həmən günün gecəsi təxliyə gəldi, gecə saat 2-də təxliyə gəldi. Biz yavaş-yavaş başladıq təxliyə düşütməyə bunları. Həmən o yüksəliyindən, yavaş-yavaş kömək ilə düşütdü bunları təxliyə aparsınlar. Hətta o təxliyə gələndə də
Bizdə üçüncü tabor var, komandir mayor idi, sağ olsun. Gəldi, çıxdı yanımıza. Yəni inanmırdı biz orada sağ qalarıq. Yəni onlar aşağıdan görürlər ki, həmən yüksəlik erməni dayanmadan minamyotdan vırırdı. Bizə dayan gəldi dedi ki, bəs yəni mən inanmadım. Mən siz burada salamat qalasınız beləncəsinə. Yəni çox vururdular da buranı minamyotla. Həmən o komandir də sağ olsun. Uşaqları göndərdi təxliyə. Biz qaldıq 4 nəfər həmən qrupdan. Bir PKŞ-nik, mən, iki dənə də komandir, həmən qrupdan da qalmışdı 12 nəfər. Biz qaldıq orada, 2 gündən sonra bizə təxliyə gələcəkdi. 2 gün qaldıq orada, oranı qoruduq. Oranı qoruduq, saxladıq, gecə pexota gəldi ora. Komandir ki, pexota gələcək, pexotanı yerləşdirin, siz davam edin. Gecə pexota gəldi, ora pexotanı yerləşdirdik, ora səngəllərimiz, öz səngəllərimizə yerləşdirdik, əlavə olaraq səngəl qazırdıq və onlar təlimat keçdi ki, gündüz burada görüntü verməyin. Yəni qoruyun saxlayın görüntü verməyin. Görüntü verəndə erməni görür, yüksəlikdə olur erməni. Həmən oranı minamyotla vururlar. Biz bunlara orada keçdik ki, görüntü verməyin, komandir əzadları, əsgərlərin üstündə oldu. Biz abratını qayıtdıq. Və qayıtdıq, təzədən biz özümüzə təminat yığdıq, yükümüzü öz adımızı yığdıq ki, başqa əməliyyatlara davam edək də. Biz sürətlə hərəkət edirdik, yəni bu döyüşdə sürətlə hərəkət edirdik. Və başqa rayonlardan başladıq əməliyyat eləməyə, başqa rayondan alaraq getməyə və sonda Şuşa şəhərinə işitdik ki, bəs Şuşa şəhərinə girəcəyik. Komandirdən bizə əmr gəldi ki, bəs Şuşa əməliyyatına gedirsiniz.